Və biz davam edirik. Hal-hazırda danışacağımız mövzu da sizin üçün maraqlı ola bilər. Hətta bu əşyanı Rəşad stol aksesuarı da adlandırırlar. Süfrə aksesuarı. Bəli, mənim çox maraq gəldi ki, yəni buna da aksesuar deyə müraciət edirlər. Və bilirik ki, salfetlər, məişətdə çox geniş istifadə etdiyimiz salfetlərin də müxtəlif növləri var. Düzdür, xanımlar və uşaqlar onun daha çox dizaynına fikir versə də, təbii ki, burada keyfiyyət məsələsi də çox önəmlidir. Amma onun qeyd edim ki, salfetlərin növündən asılı olmayaraq istehsalat prosesi eynidir hər birində. Mən düşünürəm ki, əslində, bunlar sadəcə təyinatı üzrə istifadə olunan bir əşyalardır və mən onların çox bir bəy olaraq belə düşünürsən. Biz xanımlar hər şeydə rəng, estetik axtarırıq, estetik tərtibat, nə bilim, ən axırıncı fikirləşəcəyim bir məsələdir, sözün açığı deyil. Yəni, seçim eləyəndə belə seçirəm. İstifadə etdiyim qiyməti münasib olsun. Gedim götürüm. Hətta mən onun çeşitlərinin... Rəşad, kontekstə uyğun, məsələn, mövzuya uyğun da salfetlər seçə bilərsən. Məsələn, bu sənin övladın doğum günündürsə, sən bilsən ki, xüsusi Happy Birthday yazıları ilə, müxtəlif printlərlə salfetlər var. Bundan da əylənə bilirsiniz. Yeni ilə uyğun, bəli, bəli, yəni. Amma istehsal prosesi sənin də qeyd etdiyin kimi hamısının eynidir. Gəlin, tanış olaq. Məişətdə tez-tez istifadə etdiyimiz təmizlik vasitələrindən biri də salfetlərdir. Bu süfrə aksesuarı müxtəlif forma və rənglərdə olur. İstehlakçıları məhsulun görünüşü ilə yanaşı, keyfiyyəti də maraqlandırır. İstehsalata getməzdən əvvəl xammallardan laborator nümunələr götürülür. Salfetlərin nəmliyi, qalınlığı, çəkisi və digər parametrlər yoxlanılır. Müqaviməti ölçmək üçün kağızlardan götürmüş nümunələrdən standart uyğun olaraq, yəni 50 mm ölçüdə kəsirik. Hazır kağızların eninə müqamətin yoxlanması üçün 2 versiyədə kəsilir. Kağız yoxlanmamışdan qabaq müqamət ölçən cihazı hər bir nümunədə standart uyğun olaraq kalibrasiya edilir. Kalibrasiya edildikdən sonra kəsdiyimiz 5 cm, yəni 50 mm ölçüdə olan kağız birinci halda quru uzunluğu şəklində müqaməti yoxlanılır. Və gördüyümüz nəticə birinci verilmiş 317 Nm kağızın uzunluğu müqaməti, digəri 13.95% uzanma dərəcəsidir. Məhsullar xammaların çeşidinə uyğun istehsal olunur. İstehsalat prosesi isə müxtəlif mərhələlərdən ibarətdir. Bu mərhələlər xüsusi texnika avadanlıqlar vasitəsilə həyata keçirilir. Xammal olaraq bobinlərimiz maşına bağlandıqdan sonra onlar bolamadan keçərək qofrajdan keçirilir, üst qalları vurulur, kəsilərək insan əli dəymədən qablaşdırılır və satışa sunulur. Salfetlərin növündən asılı olmayaraq istehsal prosesi də demək olar ki, eynidir. Günlaz Hacıyeva, Cavid Şərifov, Röya Qarabağlı, Tele Səhər.